Molla rejiminə qarşı etirazlar davam edir. Tehranın Nərmək qəsəbəsində insanlar evlərinin eyvan və damlarlarından ölüm olsun Xamneyə deyə səslərini yüksəldiblər. Kərəcdə gənclər Molla rejiminin quraşdırdığı plakatları yandırıblar. Zahidanda isə Səid Bilidə adlı gənc sepah qüvvələri tərəfindən həbs edilib. O, xəstəxanaya gedərkən saxlanılıb. Gəncin həbsinin səbəbləri və harda saxlanılması barədə açıqlama verilməyib. Bəli, İranda etiraz aksiyaları səngimək bilmir. Amma bütün olanlara rəğmən mollakratlar rejimlərinin devrilişini ləngidirlər. Səngimək əvəzinə ləngiyənlərin tənginəfəs olacaqları günə də az qalıb. Ali rəhbər adiləşir. Gərək ki, adilləşməli idi. Fəqət bütün gərəklə başlayıb, vacibiyyətlə bitən cümlələri, rejimləri kimi alt-üst edən mollalar bunun dərkinə varmırlar. Amma biz bir şeyin mütləq dərkinə varırıq ki, əməllərini əmmamə altında gizlədənlərin divan tutduğu xalqın içindən bir gün bir kefli İskəndər çıxıb, indi gənclərin edam olunduğu həmin o meydanda uca səslə deyəcək. Baxın, baxın, yaxşı baxın, diqqətlə baxın. Sizin tarix kitabında bu qanla yazılmış bir səhifədir. Sizdən sonra gələnlər bu kitabı vərəkləyib, bu səhifəni görəndə sizi yada salıb deyəcək. Tuf sizin üzünüzə.